Demək, belə bir məlumat bazamız var. Maşınların model markaları birləşdiri şəkildə ayrı-ayrı, valyutası, hansı valyuta ilə satışdadır, satış qiyməti, hansı şəhərdə satılır və belə deyək də, həmin o elanın yerləşdirilmə tarixi göstərilib burada. Mən gəldim, insert, pivot table tətbiq edirəm bu hissəyə. Baxıram indi nəyə? Baxın, model marka var burada. Model marka seçimini götürdüm, atdım bu hissəyə. Bu mənə gəldi, burada göstərdi nəyə? Model və markalara. Ki, qiymətlərini də götürüb məbləğ adını bu hissəyə göndərdim. Hər bir model və markanın, misal üçün BMW 735 markalı maşının qiyməti bu qədərdir. Gəlin, hətta bura number format, AZN tətbiq edək. Bunda, okey. Bu mənə göstərir ki, hər bir markanın qiyməti nə qədərdir. Baxdıq indi nəyə? Dizayndan da outline formaya keçirik ki, indi biləcəyik nəyə görə. Mənə lazımdır hər bir maşınımı qruplaşdırım. Misal üçün, BMW üzrə maşınlarımı qruplaşdırmaq istəyirəm. Digər Cadillac üzrə, Chevrolet üzrə və digər məlumatlarımı qruplaşdırmaq istəyirəmsə, həmin məlumatları seçdim. Baxın, BMW-nin üzərinə gəldim. Shift-i sıxdım, saxladım. Sonuncu BMW-yə klikləyən kimi həmin BMW-yə qədər seçdi. Analyze bölməsində baxın, burada belə bir seçimim var. Group Selection. Qrup deyən kimi həmin məlumatlarım qruplaşdırılmış olacaq. Dizayndan outline formaya keçək. Baxıram indi nəyə? Baxın. BMW markalı avtomobillərini qruplaşdırıb bu şəkildə yazmış oldu. Gördünüz? BMW bir qrup altına. Qrup 1. Qrup 1-in üzərinə gəldim. Bura bir BMW yazdım. Gəlin bu sütunun adını da dəyişək. Öz avtomatik adı verdi. Yazaq Group of Cars. Mən gəldim rahat şəkildə həmin avtomobillərini qruplaşdırmış oldum. Yəni mən buradan BMW-dən expand collab edə bilərəm. Baxın, kliklədim, BMW-lər yığıldı, kliklədim, açıldı. Başqa bir məlumatımı əgər qruplaşdırmaq istəyirəm, Audi markalı avtomobillərini seçdim Audi-ni. Ümumilikdə ən sonuncu Audi-ni seçən kimi, yəni belə də seçdim. Sonuncu Audi, okey. Ya gəlib eyni qayda ilə Analyze-dan Group Selection deyərəm və yaxud da sağ düyməni klikləyib burada qrup deyilən bir seçim var. Qrup deyən kimi artıq Audi markalı avtomobillərində qruplaşmış olacaq. Aydındır? Sonuncu Audi-ni seçməmişdik biz. Elə yaxşı oldu seçməməyimiz. Həmin məlumatlar üzərində ungroup desəm, baxın. Seçək, ungroup. Baxın, məlumatlarım yenidən qruplaşdırmadan çıxdı. Sonuncu Audi markalı avtomobil sağ düymə, qrup dedim. Baxın, hər biri qruplaşmış oldu. Ki, bunun da adını Audi yazmış olduq. Və beləliklə mən bu şəkildə məlumatlarımı qruplaşdıra bilərəm. Və qruplaşdırmadan azad eləmək üçün isə həmin o qrup üzərində, baxın, qrupun adı nə idi? Audi. Özü avtomatik bir adı verir. Amma biz adı dəyişə bilərik. Ungroup deyən kimi avtomatik həmin qruplaşdırmadan azad olmuş olacaq. Ctrl-Z ilə geri qayıt. İndi gəldim nəyə? Mən buraxıram ki, mən standart olaraq bayaq yalnız və yalnız model və marka olan hissəni bu hissəyə göndərdiyim halda qruplaşdırmadan sonra Excel yeni bir sütun əlavə elədi. Model marka 2 adla biz onun adını dəyişib Group of Cars qoyduq. Mən model marka hissəsi seçimi, baxın, buradan çıxardıb bu hissəyə göndərəndə eyni qayda ilə Group of Cars adlı sütunun qalacaq burada. Amma nəyə baxıram? Mən baxıram ki, baxın, digər hər bir qruplaşdırmadığım məlumatlar ayrı-ayrıdır. Qruplaşdırdığım nə idi? BMW. Baxın, BMW markalı avtomobildən bir ədəd göstərir. Amma faktiki qruplaşdırılmış məlumatdır. Audi idi. Audi markalı avtomobildən bir ədəd göstərir. Faktiki bu qruplaşdırılmışdır. Ki, mən hər hansı bir qruplaşdırılmış məlumatların üzərində analiz aparanda, əgər onu qrupdan çıxarmaq istəsəm, bu şəkildə formada, yenə, hansı ki qruplaşdırılmışdır, həmin məlumatın üzərinə gəlib, Analyze-dan ungroup deyən kimi, baxın, Audi, BMW markalı avtomobillərimin hər birinin qrupdan çıxarmış olacaq. Bundan ötəri istifadə olunur.